الرحيم الرحمن علم القرآن خلق الإنسان علمه البيان الشمس والقمر bütün insanlarımıza Allah kömək olsun. Cəmaat, haqqınızı halal eləyin. Halal xoş olsun. Əzizlərim, dəyərli insanlar, dəyərli şəxsiyyətlər ölmür. Dəyərli şəxsiyyətlər aradan getmir. Məhəmməd Araz demişkən, ölüm var ki, min həyatdan irəli, həyat var ki, min ölümdən betəri. Elə insan var, ölüb diridir. Amma elə insan var, diridir, sanki min ölüdən biridir. Yəni o insan ki, elinə yurduna yanmasa bir kəs, tutaq ki, sultandı, xandı, nə fayda, zülmət qaranlıq gecədə yanmayan çıraq, günün gün ortası yandı, nə fayda. Yəni, ay cəmat, elə insanlar var, özləri buradadırlar, amma xalqın içində yaşayırlar. Amma elə insanlar var, xalqın içində yaşayır, özü çoxdan ölübdür, bastıran yoxdur. Bax, İbrahim İbrahimli kimi insanlar, belə şəxsiyyətlər, belə vətən oğulları, belə ictimai fəal, elmi cəhətdən, siyasi cəhətdən həmişə aktivlik göstərən, həmişə xalqın, millətin, cəmatın, cəmiyyətin hər zaman yanında olan insanlar heç zaman ölüm belə onları ayıra bilmir. Çünki Peyğəmbərimiz əleyhissalam buyurur ki, ey insan elə yaşa ki, hər zaman yaşayasan, hətta öləndən sonra. Elə şəxsiyyət ol ki, sənin həyatın təkcə yaşadığın dövrə əhatə etməsin, hər zaman əhatə etsin. Çox təəssüf olsun ki, biz bugün belə bir şəxsiyyətin dəfinində iştirak edirik. Amma hesab edirəm, illər keçəcək, zamanlar keçəcək, belə insanlar hər zaman nur kimi parlayacaq, işıq saçacaq və fərqlənəcək. Və mən hesab edirəm ki, bu sözlərin davamını gətirmək istəyən insanlar burada çoxdur. Onun qəbri başı üzərində çox söz demək istəyən insanlar var. Biz onlara şərait yaradaq, onun məzarı başında öz ürək sözlərini ifadə etsinlər və mən gözəl insanlara sözü ötürürəm, buyursunlar, öz qiymətli, dəyərli sömətli həmvətənlər xalqımıza ağır itki üz verib. Bütün şuurlu həyatını Azərbaycan üçün çalışan, əvvəlcə Azərbaycanın istiqlalı üçün həyatını həsr etmiş, sonra da Azərbaycanlıların hüquqlarını qorumaq, Azərbaycanlıların xoşbəxt olması üçün bütün həyatını sərf etmiş böyük bir əqidə adamı, xalq hərəkatının öncüllərindən biri, demokratik hərəkatın sütunlarından biri İbrahim bəy dünyasını dəyişib. İbrahim bəyin bütün siyasi fəaliyyəti prinsipiallığın, fədakarlığın, mübarizədə öndə olmanın, ardıcıllığın nümunəsidir. İbrahim bəy indiki nəsillər üçün və gələcək nəsillər üçün çox ciddi bir nümunə yaratdı. Rahat yat, əziz qardaşım. Səni heç nə ilə əyə bilmədilər. Səni nə həbslər, nə işgəncələr, nə mənəvi siyasi təzyiqlər əyə bilmədi.
sən qürurunla, ləyaqətinlə köçürsən bu dünyadan. Ona görə xoşbəxtsən və örnək qoyub gedirsən. Ən çətin şəraitlərdə də haqqın incəldiyi, zalimin zülmün meydan suladığı zamanlarda da ləyaqətlə yaşamaq olur. Haqqın əzilənlərin yanında sona qədər qalmaq olur. Dostlarına, əqidənə vəfanı, etibarını sona qədər saxlamaq olur. İbrahim bəy bunun nümunəsini göstərdi. Tanıyanlar bilir, bu dünyada ən çətinliklərdən keçdi İbrahim bəy. Obrazlı yox, sözün birbaşa mənasında dəhşətli işgəncələr gördü. Həyatının xeyli illəri dostları bilir ki, bütün mənalarda çətinlik və işgəncələrlə keçdi. Amma heç zaman tutduğu yolda tərəddüd eləmədi. Əqidəsində tərəddüd eləmədi. Bilirəm ki, son günlərində də optimist idi. Heç bir peşmançılıq keçirmirdi. Siz şəxsiyyətin böyüklüyünə baxın. Yaşadığı bütün bu məhrumiyyətlərə rəğmən qətiyyən peşman deyildi. Qətiyyən ruhdan düşməmişdi və inanırdı ki, onun həyatını həsr elədiyi o müqəddəs ideallar ölkəmizdə mütləq gerçəkləşəcək. Məhz belə simvol şəxsiyyətlərlə millətlər ayaqda qalır. Məhz belə nümunələrlə gələcək qəhrəmanlar yetişir. İbrahim bəy minlərlə, bəlkə də yüz minlərlə insanın sevgisini qazanaraq bu dünyanı tərk edib. Əslində, onun qazancı həyatını var dövlətə, vəzifəyə, sərvətə həsr eləyənlərin qazancından daha böyük mənəvi qazancdır. O, bizim hamımızın böyük sevgisi ilə dünyasını dəyişir və mən bugün əminliklə deyirəm, əziz dostum, əmin ol, rahat yat, sənin və bir çox başqa əqidədaşlarımızın həyatını həsr elədiyi, ancaq nəticəsini görmədiyi o böyük ideallar mütləq və mütləq bu vətəndə gerçəkləşəcək. Allah sənə rəhmət eləsin. Rahat eləsin. Peyğəmbər cəmalına bir salavat. Hörmətli bəylər, əziz dostlar, İbrahim İbrahimli Azərbaycan Xalq Hərəkatının simvol şəxsiyyətlərindən biri idi. İbrahim İbrahimli istər Naxçıvan kimi mürəkkəb ictimai siyasi vəziyyət olan bir regionda, istərsə də Bakıda, bütün fəaliyyəti dövründə öz fədakarlığı ilə daim mübarizənin önündə olan şəxsiyyətlərdən biri idi. Ən çətin anlarda sinəsini qabağa verən, ən çətin dövrlərdə, ən çətin zamanlarda bütövlükdə demokratik düşərgənin, Azərbaycan xalqının mənafələrini qorumaq üçün özünü qurban verməyə hazır olan şəxsiyyətlərdən biri idi. İbrahim İbrahimli ilə biz əvvəl Azərbaycan Xalq Cəbhəsində, sonra Müsavat Partiyasında, Azərbaycan Ali Sovetində, Milli Məclisində, Milli Şurada, Bayıl Həbsxanasında, Bayıl Həbsxanasının ölüm korpusunda, orada bir kamerada yoldaşlıq etmişik, silahdaşlıq etmişik və bütün bu dövrlər ərzində İbrahim İbrahimlidən yalnız pozitiv enerji, yalnız Azərbaycanın gələcəyinə inam, Azərbaycanın azadlığı və istiqlalı uğrunda, Azərbaycanda bir hüquqi dövlətin, demokratik cəmiyyətin yaranması uğrunda öz həyatını qurban verməyə hazırlıq görmüşəm. Əslində, bugünkü törən bir dövlət törəni olmalıdır. Çünki İbrahim İbrahimli Azərbaycanın müstəqil dövlətinin yaranması prosesində ön sıralarda iştirak edən şəxsiyyətlərdən biri idi. İbrahim İbrahimli istiqlalçı millət vəkili idi. İbrahim İbrahimli Azərbaycan Xalq Hərəkatının simvol simalarından biri idi. İbrahim İbrahimlinin mübarizəsi və onun kimi onun silahdaşlarının mübarizəsi nəticəsində biz Azərbaycan dövlətinin, müstəqil dövlətimizin bərpa olunmasına nail olmuşuq. Azərbaycanda demokratiya və insan haqları uğrunda gedən mübarizədə, Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən mübarizədə, Azərbaycan xalqını ruhlandıran, öz həyatı ilə, öz mübarizəsi ilə nümunə göstərən şəxsiyyətlərdən biri də İbrahim İbrahimli idi. İbrahim bəyin yaxınlarına, İbrahim bəyin qohumlarına ilk növbədə, dostlarına, silahdaşlarına,
bütün Azərbaycan xalqına həm öz adımdan, həm də Müsavat Partiyası adından baş sağlığı verirəm. Allah rəhmət eləsin, məkanı cənnət olsun. İbrahim bəyin xatirəsi əbədi olaraq bizim qəlbimizdə yaşayacaq. Allah rəhmət eləsin. İbrahim İbrahimli ən yeni Azərbaycan tarixinin yaradıcılarından biridir. Və yaradıcılarından biri olduğu bugün bu tarixə qovuşur. Və yeni yaradıcılarından biri olduğu bu tarixdə əbədi yaşayacaqdır və xatırlanacaqdır. İbrahim bəy hərəkatımızın, hökumətimizin bizim, mənim ən ağır dönəmlərində ağırlıqları üzərinə götürən şəxs olub. Siyasi xadim olub, dövlət xadimi olub, cəbhəçi olub. Bugün burada bir neçə dəfə bizdən halallıq istədi. Mənə gəlir ki, bir çoxlarımız və ayrıca olaraq mənim özümün də İbrahim bəydən o çəkdiyi əziyyətlər üçün halallıq istəməsinə ehtiyac var. Halal eləsin o əziyyətlərin, zəhmətlərin və inşallah burada və onun dostlarının, əqidədaşlarının, Azərbaycanın görkəmli siyasi xadimlərinin, milli xadimlərinin dediyi kimi İbrahim bəyin uğrunda getdiyi, naminə özünü fədakarlıq göstərdiyi o ideallar da inşallah həyata keçəcəkdir. Allah rəhmət eləsin. Peyğəmbər cəmalına salavat. Söz demək istəyən var kimsə? Buyurun söyləyin. Bugün hamımız üçün, mənim üçün də çox ağır bir gündür. Çox dəyərli bir dostumuzu, silahdaşımızı torpağa tapşırırıq. Dostlar dedilər, yəni İbrahim həyatını Azərbaycan müstəqilliyi uğrunda, demokratik inkişafı uğrunda, ərazi bütövlüyü uğrunda qurban vermiş şəxsiyyətlərdən biridir. Bugün biz Şuşada bayram tədbirləri, Türk-Azərbaycan birliyinin nümunəsini görürüksə, bu İbrahim kimi şəxsiyyətlərin uzun 10 illiklərlə apardığı mübarizənin nəticəsidir. Uzun illər, istər hakimiyyətdəkilər Qarabağ yoxmuş kimi davrananda, istər hətta vətəndaşlarımızın məyin hissəsində ümidsizlik yarananda İbrahim kimi şəxsiyyətlər hər zaman deyirdilər ki, Qarabağa biz dönəcəyik, Şuşada biz yığışacağıq, ölkəmizin ərazi bütövlüyü bərpa olunacaq. İbrahim bəyi mən 30 ildən çox tanıyırdım. Onunla çox görüşlərimiz olub. Naxçıvandan başlayaraq Bakıda xalq hərəkatında birlikdə olmuşuq, xalq cəbhəsində birlikdə olmuşuq, Müsavat Partiyasında birlikdə olmuşuq, parlamentdə birlikdə mübarizə aparmışıq. Hər zaman İbrahim əqidəsinə sadiq, yoluna sadiq bir şəxsiyyət kimi mübarizənin önündə olub, ən çətin günlərdə önə çıxıb, yükü üzərinə götürüb. Bunu mən 93-cü ilin iyun qiyamından sonra mən həbsdə olanda, dostlarımızın bir çoxu təqib olunanda parlamentdə 5-6 kişi İbrahim İbrahimli, Mir Mahan Fəddaoğlu, Ədalət Məllim, digər dostlar dirəşirdilər, hakimiyyəti zəbt edən qüvvələrə qarşı mübarizə nümunəsi göstərirdilər və o mübarizə, bu meydanın boş qalmayacağını o zaman da sübut edirdi. Həmin vaxtlar İbrahim bəy Müsavat Partiyasındaydı. Amma Əbülfəz Elçi bəy İbrahim bəyə müraciət elədi və onu cəbhəyə keçməyə dəvət elədi. Və cəbhə üçün ən çətin dövrlərdə dördüyündən sonra İbrahim bəy cəbhəyə keçdi və orada böyük xidmətləri oldu. Bunu da mənə gəlir ki, nə cəbhəçilər, nə biz müsavatçılar heç zaman unutmuruq və unutmayacaq. İstiqlalçı millət vəkillərimizi itirməkdəyik. Son illərdə yadıma düşənlərdən Məryəm Həsənovanı itirdik, Tofiq Qasımovu itirdik, İskəndər Həmidovu itirdik. Bir neçə gün öncə Hicran Kərimini itirdik. Bugün də İstiqlalçı millət vəkili İbrahim bəyə torpağa tapşırırıq. Mən silahdaşlarımızdan, dostlarımızdan Həsən bəyin vəfatını dəfnində bir neçə il bundan əvvəl söyləmişdim ki, biz hamımız bir-birimizin çiynində gedəcəyik bu dünyada. Baxmayaraq ki,
müsavatdayıq, cəbhədəyik, Milli Şuradayıq, yaxud demokratik yolda olan, Cumhuriyyət dəyərlərini qəbul edən, istiqlal hədəfini qəbul edən, Rəsad Elçi bəy yolunu gedən qüvvələr hamısı bir dəsindədir. Hətta bəzən biz bir yerdə olduğumuzu axıracan dərk etməsək belə, rəqiblərimiz onu bizə xatırladırlar və xatırladacaqlar. Bizə axıcə müsavat cütlüyü deyəcəklər, başqa sözlər deyəcəklər. Ancaq əslində qalsa, həmin qüvvələr, hakimiyyətdə olan həmin qüvvələr bilirlər ki, hansı bir qüvvəyə qarşı mübarizə aparırlar. Azərbaycan xalqının halal haqqı olan hakimiyyəti hansı qüvvələrin əlindən alıblar? Və hansı qüvvələr, məhz mənim dediyim bu qüvvələr, yenə də Azərbaycan xalqının həmin hakimiyyətini bərqar eləyəcəkdir. Rəqiblər bunu gözəl bilirlər. Və əksər məsələlərdə yanlış olsalar da bu məsələdə haqlıdırlar. Bugün burada qeyd olundu, gərək burada bir, əslində qalsa, Bakıda bir dövlət törəni olmalıydı. Parlamentin qarşısında dövlət törəni olmalıydı. Üç rəngli müqəddəs bayrağımızın kölgəsində bu müqəddəs şəxsiyyətlər torpağa tapşırılmalıdır. Amma eybi yox, bugün ən yaxınları, dostları bu tədbirdə iştirak edir. Zaman gələcək ki, İbrahim İbrahimli kimi fədakar insanların, böyük şəxsiyyətlərin qiyməti xalq tərəfindən veriləcək. Onlar bizim qəlbimizdə yaşadıqları kimi adları küçələrə, meydanlara veriləcək, dərsliklərdə yazılacaq. Cumhuriyyətin bərpasına kim rəhbərlik edib, kim öndə gedib, hamısı yazılacaq və heç bir qüvvə bu həqiqətləri saxtalaşdıra bilməz və bilməyəcək. Tanrı İbrahim bəyə rəhmət eləsin, ruhu şad olsun, ailəsinə, yaxınlarına, dostlarına, hamıya, xalqımıza başsağlığı verirəm. Ürəyimizdə yaşayacaq daim. Mən hesab edirəm ki, İbrahim bəy də, Dəstuzadədən, Elçi bəydən başlamış, hamısı istiqlal şəhidləridir. Və bu şəhidlər bizim ürəyimizdədirlər. Hər zaman onları xatırlayacağıq, onların gerçək qiymətdə verilən bir gün olacaq. Allah rəhmət eləsin. Çox hörmətli, çox dəyərli məclis əhli, çox hörmətli, dəyərli İbrahim bəyin məclisində iştirak edən dostlar, yoldaşlar, şəxsiyyətlər, Allah hamınızdan razı olsun. Haqqınızı, zəhmətinizi mərhumdan ötürü ürəkdən halal eləyin cavab. Allah ruhunu şad eləsin, Allah məkanını, məqamını cənnət eləsin. Allah ruhunu müqəddəslərin ruhuna həmsöhbət eləsin. Oğlu adından, yaxınları adından bu məclisdə iştirak edən dəyərli İbrahim bəyin dəfn mərasimində, dəfn törənində iştirak edən bütün insanlara səmimi təşəkkürümüzü ifadə edirik. Hər birinizdən razıyıq. Allah da sizdən razı olsun. Amin. Gəlin dua edək, Allah ahirət dünyasını gözəl eyləsin. Amin. Allahu Teala məclisinə gələn, bugün onun dəfnində iştirak edən bütün el oğullarımıza can sağlığı əta eləsin. Hər birinizdən mərhumun oğlu adına təşəkkür edirəm. Və vəziyyət məlumdur, hər birinizə aydındır. Pandemiyanın tələblərinə uyğun olaraq kütləvi toplantılara hələ tam inşallah icazə verilməməsinin səbəbi nəzərə alaraq məclislərimiz bu şəkildə idarə olunur. Qəbir üstü ziyarətlər bitdikdən sonra qəbirstanlığın yanında dua oxunur və duadan sonra iştirakçılar mərhumun yaxınlarına, doğmalarına başsağlıq verərək mürəxxəs olma icazəsi alırlar. Və nəzərinizə çatdırıram ki, İbrahim bəy üçün 3-7 münasibəti ilə məclis sabah yox, birisi gün öz yaşadığı mənzildə, Yeni Balaxanı Masimində olacaq. Hamınız dəvətlisiniz məclisdə qorub iştirak edə bilərsiniz. Və mən sonunda bir daha demək istəyirəm ki, doğrudan da bugün çox dəyərli və çox qiymətli, çox əziz bir insanı biz yola saldıq. Ona görə bax, burada Həzrət Əlinin çox qiymətli bir kəlamı yada düşür. Buyurulur ki, öz dəyərli insanlarınızı vaxtında dəyərləndirin, öz qiymətli insanlarınızla vaxtında lazımınca onlardan faydalanın ki, bir gün onları itirəndə onların acısı sizə ağır gəlməsin. Bax, bu itkilər, bu yola saldığımız insanlar bizdə bir daha bu insanlara qarşı olan məhəbbətimizin nə qədər lazımdır, vaxtında nə qədər lazım olmağını ifadə edir. Ona görə bizim Cabir Novruz demişkən, sağlığında qiymət verin insanlara, yaxşılara sağlığında yaxşı deyin. Yaman deyin yamanlara, sağlığında qiymət verir insanlar.